İyulun 6-sında səhər saatlarında hərbi hissələrdən birində bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına görə tank mərmisinin atımının hərbi qulluqçunun əlindən yerə düşməsi nəticəsində partlayış olub. Nəticədə 2 hərbi qulluqçu Gizir Ağalarov Amiddin Şahmalıoğlu və Kiçik Çavuş Salahov Samir Çingizoğlu həlak olublar. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olanların yaxınları və əzizlərinə dərin hüznlə başsağlığı verir, səbir diləyir. Hadisə nəticəsində Gizir Məmmədov Nurlan Rəhimoğlu ağır yaralanıb, faktla bağlı araşdırma aparılır.